kondisionerdən istifadə etmək sağlamlıq üçün təhlükəlidir. İstiyə düşən hər kəsin arzusu kondisionerli otaq tapıb orada gizlənməkdir. Ancaq soyuq dəymədən əziyyət çəkməmək üçün kondisionerlərlə diqqətli olmaq lazımdır deyə Moskva Səhiyyə Departamentinin ilkin tibbi yardım üzrə baş mütəxəssisi Andrey Tijelnikov xəbərdar edib. O məsləhət görüb ki, isti havadan sonra temperaturun kəskin dəyişməsi və sürətli soyuması orqanizmdə stressə səbəb olur. İmmun müdafiəni azaldır, viruslara və bakteriyalara qarşı həssaslıq yaranır. Ona görə də otaqdakı temperaturu tənzimləmək və ya çiyninizə bir şey atmaq mütləqdir. Həmçinin gecələr kondisioneri söndürməyi unutmamağın da vacib olduğunu deyib.